Ölkənin bu ağır vaxtında insanlar dolanabilmirlər. İnsanlar həqiqətən də işsizlikdən əziyyət çəkirlər. İnsanlarımız günləri kommunal xərclərini verə bilmirlər, özlərinə ərzaq təmin edə bilmirlər. Amma nə olsun? Kimin vecinə? Gözünüz aydın Azərbaycan xalqı. İnformatorun bizə verdiyi məlumata görə Mehriban Əliyeva və Leyla Əliyeva Arzu Əliyeva cütlüyü, üç bacı dolması artıq Londondadılar. Bəli. Nə üçün? Səbəb. Səbəb bilirsiniz nədir? Sizin evlərinizdən oğurlanan pulları yeni küçələr alacaqlar. Restoranlar, oteller alacaqlar. Azərbaycan xalqından oğurlanan pulları öz halal zəhməti kimi xərcləyəcəklər. Amma siz hələ də oturun, susun və baxın görün ki dünyada nələr baş verir. Və elə bil ki siz Azərbaycanda yaşamırsınız. Sizin pullarınızla artıq Əliyevlər Pandora sənədlərinə görə 700 milyon funt sterling ölkədən çıxardıblar. Bu təsdiq olunan sənədlərdir. Özünüz məndən yaxşı bilirsiniz. Baxın görün ki Əliyevalar və Əliyevlər bu ölkəni hansı vəziyyətə salıblar? Ölkə bünləri hansı şəraitdə yaşayır? Ölkədə bünləri nə qədər yoxsul var? Nə qədər Azərbaycan xalqı əziyyət çəkməlidir ki, bu xalq ayılsın. Ayıl Azərbaycan. Sənin haqqın Londonun küçələrindədir. Ərəb əmirliyində Palma adalarındadır. Sənin haqqın Moskvada Rubrovka küçəsindədir. Bəlkə öz haqqına sahib çıxmağın zamanıdır. Siz necə fikirləşirsiniz? Sizinlə mən Orxan Ağayev, Hüseyin TV.